Adətən kəndli öz güzəranını əkin biçindən malqara saxlamaqla qurur. Amma Neftçala rayonunun Tatara məhəllə kəndinin sakinləri heyvandarlıqdan imtina eləməyə məcburdular. Çünki uzun illərdir malqaranı otarmaq üçün örüş sahəsi tapa bilmirlər. Maraqlıdır, bu kəndin örüş sahələri hara yoxa çıxıb? Neftçala rayonunun Tatara məhəllə kənd sakinlərinin əsas məşğuliyyəti əkinçilik və maldarlıqda. Onlar həmişə bu sahələrdən əldə etdikləri gəlirlə dolanıblar. Lakin kənddə örüş sahəsinin olmaması sakinləri çətin duruma salıb. Uzun illərdir ki, bu problem davam edir. Bu örüş məsələsi də bizdə torpaq islahata gedəndə əhalinin birinci püşkü verilib, ikinci püşkdə əhaliyə boyun olunmuş ki, 200 hektar torpağa ayrılmışdı, qeydiyyatdan protokolda qeyd olunmuşdu ki, həmin torpaq hörüş kimi istifadə olunacaq. Qalan torpaqlarda belədiyyə torpağı idi. Qalan torpaqların əhaliyə gedən 1600 hektar torpaqdan başqa yerdə qalan 400 hektar torpağın hal-hazırda hamısı tanınmadığımız şəxslərə satılıb, o insanlar həmin yerlərə zəbt edib. Heyvanlarımızı otarmağa torpağımız yoxdur. Zəbt olunub hamısı kimlər tərəfindənsə 100 hektarlarla, 500 hektarlarla, 300 hektarlarla. Bu bankə Tatara məhəllə trasından aşağı düşə bilmir heyvan qaramız. Ancaq o da yolumuz. Sakinlər deyirlər ki, malqaranı otarmağa yer tapa bilmədiklərinə görə onları tölələrdə saxlamalı olurlar. Hətta bəzi sakinlər malqaralarını satmaq məcburiyyətində qalıblar. Cəmaat bir dəqiqə heyvan qarasını satmaq istəyir ki, örüş yoxdur, şey, gəlir gətirmir. O ev şəraitində onu saxlamaq, onu yemləmək, obusu. Dədəboy görmüşük ki, heyvan qaraz gedib səhər ölüşə, axşam gəlib bir parçada otdan yatdı, atmışsan qutarıb gedib. Məsələyə aydınlıq gətirmək məqsədi ilə Tatara Məhəllə Kənd Bələdiyyəsi ilə əlaqə saxladıq. Bələdiyyə sədri Qabil Mehdiyev bildirdi ki, Tatara Məhəllə Bələdiyyəsində olan torpaq sahələri qanuni yolla 2002-2003-cü illərdə və digər illərdə qanuni şəkildə icarəyə verilmişdi. Yəni 30 illik müddətinə verilmişdi, 40 illik müddətinə verilmişdi. İndi həmin torpaq sahələri hal-hazırda 10 il, 3 il, 5 il, yəni bundan sonra da istifadə eləmə müddəti vardı. Yəni həmin torpaq sahələri müddəti bitdikdən sonra qanuni şəkildə həmin torpaq sahəsi hərraca çıxarılacaq, tender keçiriləcək və bu zaman kənd cəmaatı gəlib bu hərrac vasitəsində istifadə edib örüş torpaq sahəsi kimi, yəni əkin torpaq sahəsi kimi götürüb istifadə edə bilərlər. Bələdiyyə sədrinin sözünə belə çıxır ki, yaxın vaxtlarda örüş probleminin həlli baş tutmayacaq. Deməli, kəndlilər hələ bu problemlə çox üz-üzə qalacaqlar. Yaqub Mehdioğlu, Vüqar Qalibov, Oğlu Zeynəb Mirzəyeva, Space Xəbər, Neftçala.